Salam əziz Cəlilabadlılar. Cəlilabadın mərkəzində, bağın yaxınlığında və qaz idarəsinin tam arxa hissəsində 3 sot ərazisi olan, üzərində 280 kvadrat tikili olan obyekt satılır. Sənədlər də qeyri-yaşayışlı, sənədləri qaydasındadır. Obyektimizin qarşı hissəsi mağaz kimi istifadə olunur. Arxa hissəsi təndirxana kimi. Obyektimizi izləyicə ətraf təqdim edək. Sellerini yakılar, yersiz umup küsür. Dağlar boyda dağlar, dağlar boyda dağlar. Obyektimizin ön hissəsi 13 metrdir. Obyektimizə qabaq hissədən girə bilmirik, arxa hissədən daxil olacağıq. Obyektimiz yerində qalmaq şərti ilə yan hissəsində də yer var. Qabağı mağaza kimi istifadə edir, arxasında təndirxana kimi istifadə edir. Çörəkləri sexdən buradan çıxara bilərsiniz. Çox gözəl yerdədir. Daxil olunluq obyektimizə. Obyektimizin təndirxanasına birbaşa keçid etdik. Böyük hissə, yan hissədən 3 dənə təndirxanadır və kürə yeridir, 12 kvadratdır. Obyektimizdə təndirxanaya aid, kürəyə aid və birinci falan nə istəsəz, belə deyək, xəmir yeməkləri bişirməyə aid nə istəsəz bizdə aksesuarlar var, yandadır və keçirik qarşı tərəfə obyektimizə. Obyektin fəaliyyəti olmadığı üçün işıqlar yanmır və ortada geniş koridor var, dəhliz var və obyektimizin qarşı hissəsidir bu. Mağaza olub əvvəl. Tək bu otaq deyil obyektimiz. Qarşı tərəfdə göstərək. Yəni, obyektimiz hələ bura kimi davam eləyir və ikinci obyektə keçid edək. Ətraflı təqdim edək. Obyektimizi ətraf təqdim et, yan hissəni də təqdim edək. Gördüyünüz kimi obyektimiz yol üzrə bağdan ikinci qaz idarəsindən sonra bizim obyektdir, satışa çıxan obyektdir. Sahəsi 3 sotdur. Üzərində 285-280 kvadratdır. Sənədlər də qaydasındadır, qeyri-yaşayışdır. Kommunalları qaydasındadır. Sadəcə fəaliyyət olmadığı üçün işıqlar bağlanıb, yəni kəsilib işıqlar. Qiyməti 120 manat deyilir. Razılaşmaq da olacaq. Real şəxslər yaxınlaşsın, bizdən gizli yaxınlaşmasın. Obyektimizin qarşı tərəfi iki otaqlı obyektdir. İstədiyiniz obyekt yarada bilərsiniz. Arxasında təndirxanadır və təndirxanaya aid nə istəsəniz var. Yəni hazıra gəlib yüngülvari xərc qoyub fəaliyyətə başlaya bilərsiniz. Qarşı tərəfdə həmçinin salon ilə, obyekt ilə nə istəsəz eləyə bilərsiniz bir sözlə. Özünüzdən asılıdır. Çünki 3 sot tam öz ərazisidir. İstəsəniz sənədini qoşub başqa biznes qur. Özünüzdən asılıdır. Obyektin sənədləri qaydasındadır. Qiymət 120 manatdır. Kim istəyərsə 050 629 67 57 nömrəsinə əlaqə saxlasın. Diqqətiniz üçün minnətdaram. Videolarımızı kaydedin, paylaşın, bizə dəstək olun.